Bəs bunu nə baş verdi ki, sonra görsənmədiniz illər boyu? Yəni, efirlərdə. Nə baş verdi? Yəni, məni tanıyanlar bilir ki, mən açıq sözlü insanam. Bəli. Yəni, açıq da deyəcəm. Yəni, 17 ildə oxuyuram, heç bir tənbəllik eləməmişəm də. Hətta deyərdim ki, bəlkə ilə müğənnilərin çoxsundan da çox mahnım var. Müğənnilərin çoxsundan da çox gözəl də qazanmışam. Halal zəhmətindən. Sadəcə toylarda, show proqramlarda, məsəl üçün, xarici dövlətlərdə də tədbirlər olanda getmişəm, sadəcə efirə üstünlüyü verməmişəm. Altıma yığmışam. Yəni, necə deyim, şəraitimi qurmuşam. Mama bilirim pullarını. Evlərimi almışam. Neçə evim var? Maşınlarımı almışam. Neçə evim var? Üç öz aldığımdır. Öz aldım. Bəs maşın? Yəni, ata hədiyəsi var, mənə hədiyəsi var, onları demirəm. Onlar bildi. Hə. Yəni, maşındakı... Demayı yazıq, sonra gözə gələsin. Gözə da gəlmirəm, çünki mən Quran əzbərdən bilirəm. Hər gün evdən çıxanda fələq, naz, ixlas, faciə, hamısını oxuyuram, çıxıram. Nəzərdən də qorxmuram. Maşınlığın qiyməti neçə minlikdə? 23 il bu. Yox. Neçə minlikdə? Mənə görə ucuzdur. Neçə? 80 min. Manatla gedirsin. Bəli. Bəli. Yəni o vaxt elə almışdım, yəni qalxıb da. İndi də qalxıb. Bəli. Yəni istəsəm onu, yəni acığa düşsəm o, indi bir əzizi var da bəziləri o Kalinvagen sürməyin, xob gəlmək sayırlar. İstəsəm ondan da sürərəm, burası özüm istəmirəm. Tamam. Hə, bəyəndiyimi sürürəm, əsas adı. Aygün Ağayeva. Yəni sadəcə biz necə oldu, üzr istəyirəm, sözünüzü də gətirəm. Yəni görəndə ki, yəni kimsə gəlib qarşında sənin, məsəl üçün, sənətdən danışır, heç müsabiqə keçməyənlər, nə bilim, sənətdən danışır, heç baxırsan ki, özləri, şəraitləri yox, biri, nə bilim, kimisə şotuna gəlir, efirə çıxır, biri gedir kirayda qalır, amma mənim yanımda özündən razı danışanda dedim, hə, artıq efirlərin vaxtıdır. Tamam, yaxşı, sən kimi bəyənirsən Azərbaycan ifaçılarınla? Var, gözəl oxuyanlarımız da var. Bir çoxunu, yalan nə deyim? Yox, kimdə? Yəni, meyxanaya da qulaq asıram. Yalandan çıxıb deyə bilmərəm ki, ancaq mən Şövkət Ələkbərovaya qulaq asıram. Yox, hamısına qulaq asıram. Ən çox bəyəndiyin kimdir? Əvvəl Aygün Kazımovaydı uşaq vaxtı. İndi də sevirəm, yenə də sənətkarımız, amma köhnə mahnılarını daha çox sevirəm. Tamam, indi kimi bəyənirsiniz, yaxşı? Norini. Norini, və gənclərdən? Gənclərdən Talib Taliyi bəyənirəm. Onunla oxuyan Zeynəb Həsənlini bəyənmirsən? Sənət yoldaşımızda, o da əziyyətlə gəlib, illərdə sənətdədir, onu da bəyənirəm, səsi də gözəldir. Tamam, onu da bir ifadə sizdən eşidək. Hə, onu da bildirim ki, doğrudan. Həbəyə Rüfət bəy söylədi ki, yəni, hər adamla mən çıxmaram verilişə. Mən hər adamla da verilişə çıxaram, hər adamla da, yəni, o problem də yoxdur. Yəni ki, sadəcə, çoxsu eləsi var, gözü götürmür, deyirlər, hə, Aygün orada olmasın, burada olmasın, yox, düşmənimlə də çıxıram. Mənim üçün düşmən zatən yoxdur, düşmənimiz birdir, hər kəs də bilir. Amma düşmən yoxdur, qoy gözləri götürməsin, problem yoxdur. Əsas odur ki, mənim onlar kimi, bəziləri kimi iki adım yoxdur. Aygün, mən anamın, atamın mənə qoyduğu adı, Aygün adını daşıyıramsa, mən bu adla da, adımla da fəxr edirəm, hər kəsdən də ifrə çıxaram.